What about the clothing, your dress? That's a very important element in Eurovision. What would you wear? Yani onu da dəqiq deyə bilmərəm çünki hələ ki seçilir paltar, bir neçə variantlar var. Amma əlbəttə ki paltar yəqin ki mahnıya uyğun olmalıdır və yəqin ki uzun olacaq. Amma o yani dəqiq bilmirəm o barədə. Would it be made in Azerbaijan by an Azerbaijani designer? Deməli bu yani dizayner Amerikadandır. Tanya Jill'na, yani Tanya Jill o insandaki hansı ki paltar barədə yani hazırlaşdırır və klipdə də o mənim paltarlarımı düzəldi. And will you have two dresses, one for the semi and one for the final? Onu deyə bilmərəm, amma yəqin, yəni mən indi dəqiq bilmirəm, yəqin ola bilər, amma bu barədə yəni inşallah sizə çatdıraram. Yeah, we too, I suppose. A typical element of Eurovision is that its attraction to gay people. Was that something you already knew, and what's your opinion about it? Yani bu barədə işte deyə bilmərəm çünki amma yani eşitmişdim bu barədə amma yenə də mən buna baxmıram. Çox normal baxıram buna və mənə vacib odur ki mən öz vətənimi layiqincə təmsil edim, öz ifamı və performansımı əla göstərim. To conclude, two more questions. Have you already heard the Belgian entry of Tom Dice, Me and My Guitar, and what's your opinion about it? Yani mən deyərdim ki, yani mənim elə də çox vaxtım yoxdur, çünki bu dəqiqə yani qaça-qaçdayam, çoxlu çəkilişlərim və intervyularım var. Ona görə, yani mən bir dəfə YouTube-a girib mən baxdım, amma yenə də ancaq əvvəlini gördüm, mən yenə də uğurlar arzulamaq istəyirəm. İnşallah Avrovision-da görüşərik. I think it's high time that we will conclude with the last question. Who do you consider as your most serious opponent to win this contest? Yani belə mən bunu dəqiq deyə bilmərəm. Niyə? Çünki mən hələ ki hər nömrəni hazır versiyada görməmişəm. İnşallah hazır olanda mən əlbəttə ki söyləyəcəm. Amma yani xoş baladalar bu il çoxludur və hər bir mahnı özü üçün güclüdür. Amma yani mən nə deyə bilərəm? Deyə bilərəm ki hələ ki yani dəqiq deyə bilmərəm. We'll be in Oslo, so we'll be back to ask you. Thank you for this interview and a lot of success in Oslo. Yeah.